Rəşad müəllim, son günlər manatın məzənnəsində dəyişiklik müşahidə olunmur. Manatın kursunu bazar yoxsa inzibati qaydalar müəyyən edir? Yəni, əslində, ilk növbədə onu qeyd eləmək lazımdır ki, son günlər dediyimiz təxminən mart ayından sonraki 8 aydır. Və bu dövr ərzində həqiqətən də manatın məzənnəsində baxmayaraq ki, bir sıra xarici faktorlarda ciddi dəyişikliklər baş verdi, amma manatın məzənnəsi öz sabitliyini saxladı. Yəni, bu faktik olaraq bazar şərtləri daxilində mümkün deyil. Yəni, əgər həqiqətən də Mərkəzi Bank 2017-ci ilin yanvar ayından etibarən manatın məzənnəsini üzən rejimdə tənzimləyirsə və üzən rejimdə manatın məzənnəsi formalaşırsa, bu halda qeyd edərdim ki, həqiqətən də manatın məzənnəsini nümayiş etdirdiyi dinamika bir nonsens hesab oluna bilər dünya üzrə. Yəni, heç bir halda dünyada bənzər üzən məzənnə rejimində valyuta məzənnəsi formalaşmasını müşahidə etmək mümkün deyil. Məsələn, deyək ki, il ərzində təxminən qeyd etdiyimiz dövrdən sonra, yəni aprel ayından sonra ABŞ dolları dünya bazarlarında digər valyutalara qarşı öz dəyərini 12%-ə yaxın itiribdir. Amma ABŞ dollarının ucuzlaşması bu qədər, yəni ciddi həcmdə ucuzlaşmasının manatın məzənnəsində hər hansı bir təsirini biz müşahidə etmədik. Və yaxud da ki, neftin qiyməti ilin ikinci rübündən etibarən ucuzlaşmağa başladı və bu proses iyun ayına qədər davam etdi və 45 ABŞ dollarına qədər neftin qiyməti ucuzlaşdı, hansı ki, ondan əvvəl 60 ABŞ dollarına yaxınlaşırdı qiymət və təxminən 20%-ə yaxın ucuzlaşmanın olmasına baxmayaraq bu manatın məzənnəsində öz təsirini göstərmədi. Hansı ki, hər kəs və hər bir Azərbaycan vətəndaşı çox yaxşı bilir ki, manatın məzənnəsinin formalaşmasında əsas faktor neftdir. Təxminən neftin payı məzənnədə 90%-ə çatır və neftin qiymətində baş verən dəyişikliklər manatı üzərində, məzənnəsi üzərində psixoloji təzyiq ən azından formalaşdırmalı və qısa müddətli dövrdə də olsa volatil müşahidə olunmalı idi. Və yaxud bundan sonraki dövrdə enerji bazarlarında neftin qiymətinin sürətlə bahalaşması. Hazırda bildiyimiz kimi Azərbaycan nefti 70 ABŞ dollarından baha qiymətə satılır bir barreli və belə bir şəraitdə Azərbaycan manatının ciddi möhkəmlənməsi mümkündür. Çünki burada qeyd etdiyimiz psixoloji faktorlarla yanaşı ölkəyə faktiki olaraq daxil olan valyutanın həcmi artır və eyni zamanda Azərbaycanda fəaliyyət göstərən enerji şirkətlərinin xərcləri və eyni zamanda vergi ödənişləri və s. artır ki, bu bazarda əlavə valyuta təklifinə gətirib çıxarmaqla son nəticədə manatın məzənnəsinin möhkəmlənməsini şərtləndirməli idi. Bütün bu faktorlara baxmayaraq, biz il ərzində demək olar ki, ilin son 8 ayında manatın məzənnəsinin tam sabit olduğunu müşahidə etdik və bu sabitlik və qeyd etdiyimiz faktorlar bizə onu deməyə əsas verir ki, manatın məzənnəsi bu gün üzən rejimdə formalaşmır. Manatın məzənnəsi hələ də diktə məzənnəsidir. Təbii ki, burada müəyyən deyək ki, obyektiv səbəblər də vardır. Belə ki, Mərkəzi Bankı xüsusilə də hökumətin monetar siyasətini həyata keçirən qurumları narahat edən məqamlardan biri ondan ibarətdir ki, manatın məzənnəsində neftin asıllığı, təsiri hələ də ən yüksək səviyyədə qalmaqdadır və belə bir şəraitdə əgər xarici bazarlarda hər hansı bir ciddi dəyişikliklər baş verərsə, qiymətlərdə kəskin enmələr baş verərsə, bu zaman manatın məzənnəsinin yenidən kəskin devalvasiyası qaçılmaz ola bilər, manat dəyərsizləşə bilər. Belə bir şəraitdə də manatın möhkəmlənməsinin qarşısının alınması başa düşüləndir. Amma sadəcə məsələ ondan ibarətdir ki, istimaiyyət manatın məzənnəsinin üzən rejimdə formalaşdığını düşünür, amma əslində üzən rejimdə deyil. Hökumətin atdığı, deyək ki, bugün tətbiq etdiyi metodlar bəzi hallarda başa düşüləndir. Dediyimiz kimi narahatlıqları vardır, gələcək dövrdə məzənnənin dinamikası ilə bağlı. Amma bir məsələ də vardır ki, həm beynəlxalq maliyyə qurumları, eyni zamanda strateji yol xəritələrinin öhdəlikləri və həmçinin yerli ekspertlərin də tövsiyəsi ondan ibarətdir ki, manatın real məzənnəsinin tapılması və eyni zamanda ölkədə daha çevik monetar siyasətin, məzənnə siyasətinin həyata keçirilməsi üzən valyuta rejimindən keçir, üzən məzənnə rejimindən keçir və bu sonunda tətbiq olunmalıdır. Son olaraq qeyd etmək istəyərdim ki, faktiki olaraq bugün bütün bunlara baxmayaraq Azərbaycanda hələ də deyək ki, tənzimlənən məzənnə rejimi müşahidə olunur.
Araşıq mənliyə gəlmişlər evdir qiyməti ilə bağlı. Büdcəyə dəyişik ola bilərmi? Çünki 45 dollardan götürmüş dövlət büdcəsində bunun evdir qiyməti. Dəyişiklik gözləmə bilərmi büdcəyə? Büdcəyə dəyişiklik ehtimalı 90% qiymətləndirilir. Çünki faktiki olaraq deyək ki, həm neftin qiyməti məsələsi və eyni zamanda son dövrlərdə hökumətin sərgilədiyi mövqe bu istiqamətdə qərarın qəbul edəcəyini əsaslandırmağa imkan yaradır. Belə ki, 2017-ci ildə dövlət büdcəsinə dəyişiklik edildi, dövlət neft fondunun büdcəsinə dəyişiklik edildi il ərzində və bu dəyişikliklər deyək ki, daha çox xərclərin artırılması istiqamətində olan dəyişikliklər oldu və 2018-ci ilin büdcəsi də onu göstərdi ki, hökumət neftin qiymətinin bahalaşması fonunda xərcləri artırmaqla iqtisadiyyatı deyək ki, tələb hesabına müəyyən qədər dinamikasını artırmaq cəhdi nümayiş etdirir və eyni zamanda digər bir məsələ ondan ibarətdir ki, faktiki olaraq il ərzində, 2017-ci il ərzində ölkədə 13% rəsmi göstəricilərlə 13% səviyyəsində inflyasiya getməsinə baxmayaraq, 2018-ci ilin dövlət büdcəsində əməkliklərin artımı ilə bağlı ciddi xərclər nəzərdə tutulmayıbdır. Əmək haqqı fondu cəmi 100 milyon manat həcmində artırılıbdır ki, və yaxud da bunu faizlə ifadə etsə 2.5% artırılıbdır əmək haqqı fondu büdcədə və bununla da bu vəsaitində 70 milyona yaxını sadəcə 26 rayonda təhsil sahəsində yenidən qiymətləndirmənin aparılması yolu ilə müəllimlərin əmək haqqının artırılmasına nəzərdə tutulubdur. Yəni, bütün bunlar onu göstərir ki, əslində 2018-ci il üçün konkret olaraq əhalinin sosial deyək ki, rifahına istiqamətlənən xərclərdə müəyyən deyək ki, gözləmə mövqeyi vardır və 2018-ci il seçkilidir. Bu mühüm məsələdir. Siyasi deyək ki, mühit nisbətən aktiv olacaqdır. Mən düşünürəm ki, 2018-ci ilin birinci yarısında təxminən may ayına qədər dövlət büdcəsində yenidən dəyişikliklər ediləcəkdir və bu dəyişikliklər zamanı daha çox deyək ki, dövlət büdcəsindən maliyyələşən təşkilatlarda çalışanların əmək haqqının artırılması və s. bu kimi məsələlər öz əksini tapacaqdır. Eyni zamanda büdcənin xərclərinin yenidən artırılması və bu yolla da iqtisadiyyata əlavə vəsait daxil edilməsi və tələbin artırılması, məcmu tələbin artırılması yolu ilə nəzərdə tutulan 1.5%-li iqtisadi artımın təmin olunması cəhdi baş tutacaqdır. Və Əhali Sosial Müdafiəsi Nazirliyi verdiyi məlumata görə əmək pensiya indeksləşdirilməsinə bağlı prezident ayrıca sərəncam imzalayacaqdır. Azərbaycanın pensiyaları da qədər artırılabilərdir, yoxdur artacaq. Yəni, bu əslində rutin bir fəaliyyətdir. Ölkədə hər il tətbiq olunur əmək pensiyalarının indeksləşdirilməsi. Yeni fərq sadəcə ondan ibarətdir ki, əvvəlki illərdə əmək pensiyalarının indeksləşdirilməsi inflyasiya səviyyəsinə görə aparılırdı. Amma yeni qanunla, hansı ki 2017-ci ilin iyul ayının birindən etibarən qüvvəyə minibdir, bu qanunla əmək pensiyalarının indeksləşdirilməsi orta aylıq ölkə üzrə orta aylıq əmək haqqının artım tempinə uyğun aparılacaqdır. Yəni, 2017-ci ilin nəticələrini biz göz önünə gətirsək, 2017-ci ildə inflyasiya səviyyəsi 13%, amma orta aylıq əmək haqqının artım səviyyəsi 6.3% təxminən olubdur və hazırki qaydalarla, əgər əvvəlki qaydalar tətbiq edilsəydi, bu zaman indeksləşdirmə 13% ətrafında aparılacaqdı, amma təbii ki, burada pensiyanın strukturunda yeni dəyişikliklər edilibdir. Əvvəlki dövrlərdə indeksləşdirilmə baza hissəsinə tətbiq olunurdu. Amma hazırda isə bütövlükdə pensiya məbləğinə orta aylıq əmək haqqının artım tempi həcmində deyək ki, artımlar indeksləşmə tətbiq olunacaqdır. Nəticələrə baxınca həm əvvəlki sistem, həmçinin yeni sistem reallığa deyək ki, iqtisadi proseslərin inkişafına uyğun deyil. Belə ki, əvvəlki sistemdə pensiyanın müəyyən bir qismi indeksləşdirilirdi. Bu düzdür. Yəni, qiymətlərin dəyişməsi indeksinə, yəni inflyasiya faizinə görə indeksləşdirilmə aparılsa da, amma pensiya məbləğinin müəyyən bir qismini
indeksləşdirilməsi nəticəsində ümumilikdə götürəndə əhalinin pensiya aldığı pensiyanın deyək ki, alıcılıq gücü zaman çərçivəsində itirdi. Və yeni qaydalarla da bənzər proses baş verir. Belə ki, faktiki olaraq istehlak qiymətlərinin dəyişməsi 13% olduğu halda, yəni əgər biz vətəndaşın əmək pensiyasının həcmini 6.3% artırırsa, belə çıxır ki, vətəndaş artıq aldığı vəsaitlə, yəni pensiya ilə əvvəlki dövrlərdə istehlak etdiyi həcmdə mal və xidmətləri istehlak edə bilməyəcəkdir. Yəni bu yeni dəyişikliklər bütövlükdə pensiya məbləğini əhatə etsə belə, buna baxmayaraq faktiki olaraq mövcud şəraitdə 2018-ci ildə əhalinin alıcılıq gücünün zəifləməsini şərtləndirəcəkdir. Rəşad müəllim, bu il yanvar 14-də Prezident xarici ölkəyə qaz misiyasının təşviqinə, Milli Azərbaycan Birliyinin təşviqi ilə bağlı qaydalar dəyişik etdi. Bu dəyişikliklər nələrə səbəb ola bilər? Hansı yenilər dəyişikliklər səbəb ola bilər? Yəni, qeyri-neft ixracının inkişafı həqiqətən də bugün Azərbaycan üçün mühüm məsələlərdən biridir. Hətta deyərdim ki, yəni, bu hökumət üçün prioritet istiqamət olmalıdır və bu qanunvericilik də özünü müəyyən qədər göstərir. Belə ki, faktiki olaraq Azərbaycan iqtisadiyyatında 2014-cü ildən sonra baş verənlərin əsas səbəbi məhz ölkə iqtisadiyyatında ciddi resurs asılığı idi. Və xüsusilə də ixracda asılılıq manatın məzənnəsinin qorunması prosesini çətinləşdirdi. Bildiyimiz kimi, manat 2015-ci ildə dünyanın ən zəif, ən pis deyək ki, mövqə sərgiləyən valyutasından biri oldu və bunun da səbəbi məhz ixracın strukturu məsələsidir. Çünki tədiyə balansında əsas parametr ixracdır və idxaldır. Bu zaman ixracın strukturunda neftin 90% həmin dövrdə hətta 93% olması qiymətlərin azalması fonunda tədiyə balansının kəsirinə gətirib çıxardı və beləliklə də manatın məzənnəsini daxili rezervlər hesabına qorumaq mümkün olmadı. Bildiyimiz kimi, Mərkəzi Bank son nəticədə 10-12 milyarda yaxın rezervi xəsləməsinə baxmayaraq bu proses nəticəsiz yekunlaşdı və manatın devalvasiyasının qarşısını almaq mümkün olmadı. Hazırda ilk olaraq ölkədə məzənnə sabitliyini və monetar sabitliyi təmin etmək məqsədi ilə qeyri-neft ixracının artırılması əsas istiqamətlərdən biridir. Amma nəzərə almaq lazımdır ki, məsələn, 2017-ci il, yəni ötən ilin ixracı və qeyri-neft ixracı və idxal arasındakı nisbət hələ də yüksək səviyyədə qalmaqdadır. Məsələn, ölkəyə 7.8 milyard ABŞ dolları dəyərində məhsullar idxal olunubsa, bunun əvəzində ölkədən ixrac olunan qeyri-neft məhsulu 1.4 milyard ABŞ dolları olubdur. Təbii ki, bu ötən ilin 11 ayına aid məlumatlardır. Və yəni hələlikdə qeyri-neft ixracının idxaldan 5-6 dəfə az olmasını biz müşahidə edirik. Bu da riskin böyük olduğunu göstərir. Amma buna baxmayaraq, təbii ki, bu istiqamətdə inkişafı bir yerdən başlayıb, deyək ki, həyata keçirmək lazımdır və ixracın təşviqi istiqamətində tədbirlər dəstəklənir əslində və təqdirə layiq tədbirlərdir. Xüsusilə də ixraca tətbiq olunan subsidiyalar və eyni zamanda yerli sahibkarların ixrac potensialının artırılması və onların xüsusilə yeni bazarlara çıxış imkanlarının təmin edilməsi məqsədi ilə əlavə vəsaitlərin ayrılması dövlət büdcəsi hesabına və bu dəstəyin təmin olunması təqdirə layiq haldır. Ötən il görülən tədbirlər nəticəsində ixracın, qeyri-neft ixracının həcmi təxminən 200 milyon ABŞ dolları ətrafında və yaxud 24% artım baş veribdir və 2018-ci ildə bu məqsədlə nəzərdə tutulan vəsaitlərin artırılması, dövlət büdcəsində də artırılması müsbət olaraq qiymətləndirilir. Çünki görünən ondan ibarətdir ki, faktiki olaraq azərbaycanlı sahibkarlar daha çox ənənəvi bazarlarda fəaliyyət göstərə bilirlər, amma qeyri, deyək ki, ənənəvi və yaxud da ki, deyək ki, daha inkişaf etmiş bazarlarda fəaliyyət göstərmək imkanları məhduddur. Bu, onların həm maliyyə resurslarının zəifliyi və bəzi hallarda isə əlaqələrinin və eyni zamanda təcrübəsinin zəifliyindən qaynaqlanır. Və son xüsusilə də fərmanla bu istiqamətdə ayrılan vəsaitlərə deyək ki, maksimum limitlərinin artırılması. Düşünürəm ki, 2018-ci ildə aidiyyatı qurumların və eyni zamanda sahibkarların yaradılan şəraitdən istifadəsi imkanlarını daha da artırmaqla ixrac, qeyri-neft məhsullarının ixracı prosesi sinin
stimullaşdırılmasına öz tövbəsini verəcəkdir. Yəni, bu istiqamətdə qoyulan hər bir dollar yəni, təxmini hesablamalara görə əlavə olaraq ölkəyə 5-6 ABŞ dolları ətrafında gəlir formalaşdıra bilər. Əlavə daha doğrusu deyir ki, ixrac yarada bilər. Buna görə də düşünürəm ki, növbəti dövrlərdə də bu dəstəyin davam etdirilməsi və bu istiqamətdə vəsaitlərin artırılması prosesi həyata keçirilməlidir. Amma eyni zamanda prosesin özündə şəffaflıq təmin edilməli və sahibkarların bu imkanlardan bərabər şəraitdə istifadəsi təmin olunmalıdır və mexanizmlər mümkün qədər asan, çevik və şəffaf formada təşkil edilməklə həqiqətən də real sektor iştirakçılarının prosesdə deyək ki, təmsil olunması və eyni zamanda yaradılmış imkanlardan yararlanma şansı təmin olunmalıdır. Şəhər, mən təşəkkür edirəm. Salam, zətən, bacaq, bəyin, sizinlə yaxın. Buyurun, xoşdur.